yalamadım. Acımı böyle güzel bağırsı var. Eşimi böyle güzel bağırsı yoktu. O bize her şeyimiziydi. Her şeyimiz, her şeyimiz onun danışırdı. Her şeyimize böyle gelirdi. Ama biz de yardım edemedik. Rüyal dedi ki Ayşe Hanım, Tünzale sen olsaydı başta durardı. Hamımızın her şeyini o bilirdi değil. Her şeyi yönlendirmişti. Ama bir taşıp kalmışız dedi. Ona layık olabilmedi. Yay bazı. Kurban oğlum zayıf bazı. Yaraşıklı bazım. Yaraşıklı bazım. Yüreğine hava satmadı ay bazım. İndi rahatlandın mı? Ayağının şişine boyutlu olmuştu. İndi yaraların dinceldi ay bazım. Dedin canımın her yeri yaradı. Arkası üstü uzanamıyorum yaradı. Yaralarına kurban oldum ay bazım. Ay bacı sinem yandı benim. O ağrıyan sinene, şişen sinene başın kurban ay bacı. Onun bir tane derdi yok uydu. Onun bir tane derdi yok uydu. Doktor dedi trom kalkı bana. Şişim var ayağında ben hiçbir şey eleyemedim ona diye. Bir ne eliyirik o bizine ziyan eliyir. Ne eliyir ay derene hanım. Elatsız kaldı doktorlarda. Hekimlerin ağladı ay bacı. Hekimlerin hamısı ağladı ay bacı. Orada dip bacıları hamısı. Hamısı biri o kince girdi. Biri bu kince girdi. Hamısı ağlaştılar. Dedi 5 yıl gelip gelir buraya biz ondan incimemişik. Hamısına yalvardım. Dedim hakkınızı halal eleyin. Dedi bizim öyle bir hakkımız yoktu. Ona layıkıydı o. Ay bacı. Sen ne kadar hürmetin var imiş. Ay bacı, kazda kalanın muhafizesi de ağladı senden öldürür. Bugün sen ben sevgilere sarmağa tüm zahmetim yani tutmuş bacımızı sen de gelmişsin. Evet, tüm zahmetimiz çok evvelden masrafımız var. Şimdi sen mesajını kareler okuduk. Bunu gözlükten de anlıyorum. Sonra ben masrafımız toyunda da iştirak edilmiştim. Allah onun bir balasını saklasın. Allah onun yerde kalanlar nasip edilsin. Yani ağır dertli, kalp tarafından getdi diyerek, kalp tarafından sevilen bir sənət gerek. Allah rahmet eylesin. Sabahlar, yanına sevgilerimler. Ve son defa olarak Barsa böyle bir tut edilir ki, ben kaydacağım, Zehra'mın yanında olacağım. Hamısı değildi. Biz onun önünde var ve şimdi de inanmıyorum. Ben inanabilmiyorum. Yani çünkü bize o öyle demir kapı değildi. Kaydacağım, yaxşı olacak, her şey yaxşı olacak. Her birimiz onu kaydetmeyi gördük. Ama böyle kaydı. Çok ağladım. Herkes sözlerine teşekkür ederim. Çok sağ olun. Günde gelir siz desteği olursunuz. İnsanın ağırlığı acılı gününde insanın desteği olmak lazımdır. Herkese ben teşekkür ederim. Çok sağ olsun. Zülfiye Hanım, tamaşaçıların böyle bir sualları var ki, dünən Milli Onkoloji Xəstəxanasından Tünzəli Xanımın nəşi Heydər Məhsusuna getirilmişdi. Niye evə aparılmadı? Mən fırsatdan istifadə edim. Son bir həftədə bacım çox əllərindən gələn her şey. Her şey. Sağ olsun. Aynen sağ olsun. Böyle mesela doğrudur. İnanın ki işte İran'ın sakayı bir bildiyimə görə Tünzəli xan əvvəl qeyd etmişdi ki, mən anamın yanında gəldə dəfn idi. Amma son günlərsə fikri dəyişdi. Nəyə görə? Evladım falan yaxın olsun. Gəldi mənə baş çəkə bilsin. Elə qərar.
Biz ne kadar çalışsak da atasından müsahib alabilmedik. Vəziyyəti yaxşı olmadı. Evet, atamı getirmedik. Dünən gelmişti bura çok fazla. Həm yol gelmişti, həm vəziyyəti yaxşı olmadı. Şeker hastasıdır. Bir de elde ettiğim məlumata görə Tünzəli Xamneşi Qurt Qapısında mərhum xalq artisti Arif Quliyevin məzarlığın yaxınlığında dəfn olacaqmış. Hə, elə deyirlər. Təşəkkür edirəm. Hər kəsə, o kəsə. Bizə dəstək olar, yanımızda olar, alınmaz olar, bizə dəstək olar. Hər kəsə bizə təşəkkür edirəm. Biz qaldıq bir qıraqda, əsr olacaq ki, mən deyərdim ki, bu əlimdən gələn. Allah rəhmət eləsin. Hal-hazırda yanımızda aktrisa, əməkdar, artist Dilara Əliyeva var. Dilara xanım, Allah rəhmət eləsin. Dünən biz heç bir halda Dilara xanımı əlaqə saxlaya bilmədik. Dilara xanımın da səhətində problemlər yaranmışdı. O da bir şokdaydı. Dilara xanım, bir daha başına sağ olun. Ən son nə zaman danışmışdınız? Mən inanmadım ki, Zalə bizi yarı yolda qoyar, o çok güçlü. Gecəli, gündüzlü, şaxtalı, qarlı günlərdə, bərabər qastrol səfərlərində teatrın yaşamasını ötürü əlindən gələni edibdir. Bütün varlığınla sənətə bağlıydı, İrəvan teatrına bütün ruhunla bağlıydı. Ömrünün son vaxtlarında da hətta yaşamaq eşqi bir tərəfə, yaratmaq eşqi, səhnədə olmaq eşqi həmişə onunla idi. Gözəl rollər düşünürdük onun üçün. Çox ağırdı, həm tamaşaçılar üçün, ailəsi üçün çox ağırdı. İrəvan teatr üçün inanın iki qat ağırdı. Biz onu çox sevirik. Sevirdik və bugün də sevirik. Qoy yeri behişt olsun, yeri cənnət olsun. O heç vaxt yaddan çıxmayacaq. Biz onu 90-cı ildən tanıyırıq. Bir yerdə təhsil almışıq, bir yerdə sənətə başlamışıq. Amma nə yazık ki, həyat vəfa eləmədi. Yeri behişt olsun. Mən ancaq ona o dünyada hüzur tapmağını, o dünyada necə deyim, rahatlıq tapmağını arzulurum. Çünki bu dünyada çox əziyyət çəkdi orası. Amin. Coşkun həm, son nə zaman görmüşsünüz və nə deyirdi sizə? Biz onu həmişə görmüşük, həmişə də o insan deyirdi ki, hər şey yaxşıdır. Hər şey gözəldir. Yəni, mən mübarizəyə qalib gələcəm. Və mənə gəlir ki, qalib də gəldi. Allah səhv etsin. Hanımlar çəkilin bu tərəfə, hanımlar. Cənazə xətrinə çəkilin qırağa. Əvuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Estağfirullahəlləzi ilə iləhə.